Hansı məşhurlar toy aparmazsınız? Hay Allah. Birini seçin. Fəzail. Bəli. Heç birinə. Aşıq Fəzail. Yox, birini, birini seçin ki, bundan heç aparmaram. Yox, heç birindən heç aparmaram. Yox, niyə? Boyum... Çünki bir sən necədir? Məsələn, mən Zülfə xanımla toy apararam. Deyim niyə? Deyim, açıqlamasını deyim sizə. Bunlar ikisi də saz soli ifasıdır, mən də saz. Eyni, katü eynidir da, elə o da saz. Biz oralara gələcəyik, siz buradan birini seçin. Bunlardan birinin şəkili getsin, kimin şəkili getsin? Birindən, bax, misal ki, toy yiyəsi gəlib deyir ki. Mənlik deyir, mənlik deyir. Namik bəy, bir dənə qulaq asın. Oyunun, bu oyundu bir. Birini seçməlisiniz sadəcə olaraq. Mübariz bəy, yoxsa Fəzail bəy. Başqa şəkillər qoyum, başqa şəkillər qoyum. İndi gedəcəkdə başqa şəkil gələcək. Bak, toy sahibi gəlib deyir ki, 10 minə toy aparacaqsınız. Bunlardan birisini keçməliyik. Rəvan apararam.